Hepatireoz qalxanvari vəzi xəstəliklərinin nəticəsində yaranır və qanda tiroid hormonlarının normadan aşağı olması ilə özünü biruzə verir. Hepatireozun yaranmasının başlıca səbəblərindən biri pasientlər arasında geniş yayılmış autoimmun tiroidit və ya başqa adla desək Hashimoto tiroiditidir. Hepatireozun əlamətlərinə gəldikdə bunlara xəstələrdə boğulma hissi, ürək döyüntünün tezləşməsi, təng nəfəsli, üzdə və əllərdə şişkinlik, dəri quruluğu, saçların tökülməsi, qadınlarda menstrual siklin pozulması və sonsuzluğun yaranması aiddir. Hepatireozun diaqnostikası, qalxanvari vəzinin ultrasəs müayinəsi və qanda tiroid hormonlarının, həmçinin antitellərin təyini ilə aparılır. Hepatireozun müalicəsi isə əvəzedici terapiya ilə aparılır. Bu, qalxanvari vəzin hormonunun kənardan xəstələrə təyin edilməsidir.